Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar, Defaktonun dəyərli izləyiciləri. Biz bugün sizlə Azərbaycan cəmiyyətində bir neçə gündə müzakirə olunan mühüm bir məsələni danışacağıq. Azərbaycan Silahlı Qüvvələrinin könüllü birləşmələrində müəyyən narazılıqlar var. Daha doğrusu, belə narazılıqların olduğuna dair videolar sosial şəbəkələrdə gəzir. Son günlər sosial şəbəkələrdə cəbhə xəttində olan könüllü hərbi qulluqçuların dövlət və hökumət orqanlarından şikayət videoları yayılır. Bu videoların həqiqətən də könüllü hərbi qulluqçulara aid olub-olmadığı tam dəqiqləşməsə də ictimaiyyət məsələyə ciddi reaksiya verib. Şikayətlər daha çox hərbi qulluqçuların yemək, siqaret təminatının aşağı olması, bəzi hallarda isə onların arxa cəbhədə qoyub gəldikləri ailələrinin sosial durumunun gərginliyindəndir. Şikayətlər niyə məhz könüllü birliklərdə yaranır? Azərbaycan əsgərlərinin təminatında problemlər varmı? Azərbaycan hökuməti nə etməlidir? Əziz tamaşaçılar, əslində burada bizim üçün bir neçə sual var. Bu suallardan birincisi və başlıcası budur. Əsgərin canı doğrudan da qiymətsizdir mi? Əgər əsgər müharibədə canından keçməyə hazırdırsa, bu o deməkdir mi ki, o həm də acından ölməlidir. Düşünürəm ki, sizin hamınızın cavabınız eynidir. Əsgərin canı ona görə qiymətlidir ki, o vətən uğrunda canından keçir. Vətən həm də ona görə qiymətlidir ki, onu biz canımızdan keçəcək qədər çox sevirik və vətən üçün hər şeyi eləməyə hazırıq. Bütün sevgilərimizi, bütün sevgililərimizi arxada buraxıb vətən üçün canımızdan keçirik. Bunu əyanı eləyən minlərlə Azərbaycan övladı Azərbaycanın şanlı tarixini hər 10 illərdə yazıblar. Bu 90-cı illərin əvvəllərində olub, indi olub, 20-ci əsrin əvvəllərində olub və ən müxtəlif dövrlərdə, ərazi bütövlüyü uğrunda, suverenliyi uğrunda, hüququn aliliyi uğrunda, dövlətin ali maraqları uğrunda canından keçən hər kəs xidmətindən asılı olmayaraq şəhidli zirvəsindədir və biz onu qəlbimizin və mənəviyyatımızın ən ucan nöqtəsi ilə salamlayırıq. Ona görə də vətənin əsas qiyməti onun övladlarının ona verdiyi qiymət və onun öz övladlarına verdiyi qiymətdir. Əslində, mən 2009-cu ildə Azərbaycan Silahlı Qüvvələrində xidmət eləmişəm və birmənalı şəkildə deyə bilərəm ki, Azərbaycan Silahlı Qüvvələrində ərzaq təminatının çatışmazlığı ilə bağlı heç nə görməmişəm. Və təsəvvüründə də bir qədər çətin canlandırıram ki, 21-ci əsrində, bu günündə Azərbaycan Silahlı Qüvvələrində ərzaq çatışmazlığına dair problemlər olsun. Niyə? Çünki Azərbaycanın belə bir problemi yoxdur, əsgərini doyurmaqla bağlı bir problemi yoxdur. Əslində, biz bu sosial şəbəkələrdə yayılan materiallara da baxsaq, görərik ki, orada məhz başqa qaynaqlı narazılıqlar var. Bu narazılıq könüllərlə bağlıdır. Əsasən də könüllərlə bağlı olan narazılığın kökünə bir qədər baxmaq istəyərdim. Çağırışçılar, yəni Azərbaycan Silahlı Qüvvələrinin ildə 4 dəfə çağırılan və qanuni müddətli hərbi xidmətdə olan qulluqçuları həmin cədvəl üzrə, yəni Müdafiə Nazirliyinin cədvəli üzrə qidalanırlar və o qidalanmaq da davam eləyir. Əlbəttə, könüllər üçün də bu qidalanma resepti var. Onlar da eyni cür qidalanırlar. Onları gündəlik yeməksiz heç kim buraxmır. Amma məsələ burasındadır ki, müharibə ərzində Azərbaycan vətəndaşlarının böyük bir hissəsi orduya yardım kampaniyaları keçirtdilər və mən düşünürəm ki, əsgərləri əsgər yeməkləri yeməkdən məhrum elədilər. Və müharibə qurtardı, sərt karantin rejimi başladı. Əlbəttə, bu kampaniyalar zəiflədi, yavaş-yavaş sona çatmaqdadır və bununla da əsgərlərimiz artıq qida problemi yaşayırlar. Əlbəttə, mən sizə bunu öyrətmək fikrim yoxdur, amma siz də bilirsiniz ki, Azərbaycanda dünyanın bir çox yerlərində əsgər yeməkləri fərqlidir. Amma yaxşı olardı ki, könüllərlə bağlı bu problem həll olunsun. Niyə? Çünki onların şikayəti təkcə onunla bağlıdır ki, onların yemək çatışmazlıqları var. Həm də onunla bağlıdır ki, onların ailələri, arxa cəbhədə qoyub gəldikləri ailələri əziyyət çəkirlər. Belə ailələr varmı? Var. Sosial şəbəkələrdə girib axtarış verirsəniz, siz bunu əyani şəkildə görərsiniz. Məsəl üçün, bizim bir çox sosial şəbəkə fəallarımız, jurnalistlərimiz bunları araşdırmaqla məşğuldurlar və yardım eləmək istəyən insanlarla calayırlar. Onlar əsgər ailələrinə, qazi ailələrinə, qazilərə, şəhid ailələrinə yardımlar eləyirlər. Əlbəttə, bu çox mühüm bir işdir. Amma bu işin sahibi ilk növbədə dövlətdir. Azərbaycan Silahlı Qüvvələri haqqında
bu cür rəyin yaranmamasının bir neçə, belə deyək, əsaslı səbəbi var ki, biz imkan verməməliyik bu fikirlər yaransın. Anındaca bu problemləri həll eləməliyik. Bu ilk növbədə dövlətin bir nömrəli məsələsidir. Baxın, mən indi Euronews Türkdə bir material oxuyub bura gəlmişəm. Euronews-un Türkiyə xidmətində belə bir məlumat, belə bir analiz yazı yazılıb, Azərbaycan Silahlı Qüvvələrinin 45 günlük müharibədəki uğurları təhlil olunub və orada qaliblər göstərilib və göstərilir ki, Azərbaycan artıq dünyanın ən müasir döyüş qabiliyyətli ordularından birinə sahibdir. Və belə bir ordudan bu cür səslərin çıxması əlbəttə bu ordunun imicinə ziyandır. Təkcə ordunun imicinə ziyan deyil, həm də millətin qələbə əzminə müəyyən zərbələr vurur. Bizim qazilərimiz, əsgərlərimiz düşünürlər ki, yarab, biz görəsən dünyamızı dəyişsəydik, ailəmizin başına nə iş gələrdi? Əlbəttə, bir yaşat fondu yaradılıb və bu fondda bağlı müzakirələr demək olar ki, səngimir. Niyə? Çünki orada dəvət olunan belə deyək, simalar ictimaiyyət tərəfindən qınaqla qarşılandı. Bu, hökumətin öz işidir. Buna görə hökumətin öz işidir ki, hökumət əslində cəmiyyətin sifarişini nəzərə almadan atdığı addıma görə özü də qınaqlarla qarşı-qarşıya qalıb. Bizi maraqlandıran isə işin o biri tərəfidir. Doğrudan da bu məsələlər, təminat məsələlərini necə yoluna qoyacaq, necə həll edəcək? Azərbaycan əskəri bu yaşat fondundan yararlana biləcəkmi? Müharibə dövründə çox ciddi fəallıq göstərmiş ictimai fəallar bu fondda niyə təmsil olunmadılar? Və bu fondun şəffaflığı ilə bağlı suallar necə həllini tapacaq? Əgər bunlar hamısı yerində olsa, əgər bunlar hamısı yerini tapsa, onda biz biləcəyik ki, problemlərin həll olunmasına az qalıb. Bir az da dişimizi sıxsaq, məsələlər həll olunur. Ancaq bir tərəfdən sosial şəbəkələrdə görürük ki, hansısa icra başçısı şəhidlərin portretlərə asılmış lövhələri kəsib üst-üstə yığır. Əlbəttə, ola bilsin ki, bu hansısa memarlıq, hansısa nə bilim, reklam qaydalarına ziddir. Amma başa düşmək lazımdır ki, bu şəhidlər hələ onların canı təzə soyuyub, hələ onların yaxınlarının ağrısı, acısı keçməyib. Azərbaycanda minlərlə ananın gözü yaşlıdır. Bunu bir qədər səbirlə və bir qədər başqa formada onların xatirəsinin əbədiləşdirilməsinin başqa bir formasını seçdikdən sonra eləmək olmazdımı? Əlbəttə olardı. Amma əgər bir icra başçısı bunu başa düşmürsə, bunu başa düşmək mənəviyyatında deyilsə, bunu başa düşmək əxlaqında deyilsə və o hələ də cəzalandırılmayıbsa, o zaman bu insanlar neynəsinlər, necə narazı olmasınlar? O zaman bu icra başçısının övladları niyə sorğulanmasın? Niyə Azərbaycanda ən xırda bir vəzifəlinin övladının bu müharibədə hansısa bir iştirakı təsdiqlənmədi? Bu suallar o zaman niyə haqlı olmasın? Əziz həmvətənlər, Azərbaycan hökuməti əslində işin ən mühüm hissəsinin ikinci hissə olduğunu unudur. Bax, bugün ən mühüm hissədir. Siz ağır sosial şərtlər içərisində yaşayan bir xalqla, özünüzün hələ rəsmi rəqəmlərinə də görə, 190 manata ehtiyacı olan 600 min insanı olan bir ölkə ilə müharibə eləmişsiniz və bu xalq sizi necə dəstəkləyib və bu xalq öz dəyərləri uğrunda, vətəni uğrunda necə döyüşüb. İndi müharibədən sonraki sosial şərtləri gözdən keçirdi. Büdcə artığı ilə bağlı bəyanat verilib ki, 78 milyon manat artıq pul qalıb büdcədən. O zaman bu pul nə üçün qalıb? Niyə bu problemlər istiqamətləndirilmir? Maraqlı sualdır, elə deyilmi? Əgər doğrudan da bu məmurlar bu problemləri həll etmək gücündə deyillərsə, onda tələblər niyə daha sərt olmasın? Bu məmurlar niyə var? Axı, bu ölkənin adını dəyişdirib asan respublika mı qoymaq istəyirsiniz? Hər şeyi niyə asan xidmətə, nə bilim, ona buna tapşırırsınız? Bu ölkənin başqa icra strukturları yoxdur mu? Onlar artıq ölkənin sahibi kimi özlərini hiss edəndə problemlərə də belə show business adamları səviyyəsində yanaşacaqlar. Show business adamları bu ölkənin vətəndaşlarıdır. Onlar da bu ölkədə yaşamaq, işləmək, qazanmaq, vergi vermək hüququna malikdirlər. Ancaq onların işi olmayan sahələrdə onlardan istifadə eləmək
Bu sadəcə olaraq o deməkdir ki, elə hökumətin özü də bu məsələyə reklam xarakterli, reklam məntiqinə yanaşır. Axı bu reklam məntiqli iş deyil. Bu təşkilatçılıq qabiliyyəti tələb eləyən, şəffaflıq tələb eləyən, eyni zamanda bir mənəvi öhdəlik tələb eləyən işdir. Bunu eləmək çoxmu çətindir? Mən düşünürəm ki, çətin deyil. Bütün bunların hamısının həlli yolları var. Bütün bunların hamısının həlli yolları şəffaflıqdır. Ekspertlər yazırlar. Və nə qədər mən sizə deyim, sosial şəbəkələrdə bununla bağlı yazan adamlar var. Adlar çəkə bilərəm sizə. Bəxtiyar Hacıyev, Elnur Quliyev yazır. İqtisadçı Rövşən Ağayev yazır problemlərlə bağlı. Baxın, niyə buna siz biganə yanaşasınız ki? Niyə bu problemlərin həllinə biganə yanaşasınız ki? Əgər doğrudan da həll eləmək istəyirsinizsə, bu ekspertləri nəzərə alın. Və siz elə başa düşməyin ki, hamı elə əlinə balta götürüb baltalamaq istəyir. Hamı əlinə balta götürüb baltalamaq istəyirsə, daha sərt ifadələr seçər. İnsanlar problemin həllinə kömək eləmək istəyirlər. Və bu problemlərin həllinə kömək eləmək istəyənlərin qarşısına, nə bilim, adı aslan olan birini çıxartmaq lazım deyil. Azərbaycan əsgərinin qarşısına onları çıxartmaq lazım deyil. Aslan kimi həyatını qurban verən igidlərin problemlərinin üst örtbasdır eləmək üçün hansısa qaçıb, küncülərdə qaçıb gizlənmiş adamları dağıtıb meydana çıxartmaq lazım deyil. Əslində, bununla cəmiyyətə və hərbiçilərə hörmətsizlik olunur. Yox, əgər bu adamın öz fəaliyyətidirsə, onu cəmiyyət niyə lazım olduğu şəkildə qınamır və o adından danışdığı hökumət ona başa salmır ki, əzizim, sən otur yerində, sən Azərbaycan əsgərinin üstünə hücum eləmək mənəvi haqqına malik deyilsən. Sən qarın çovuğunun altında yatan insanların problemlərinə dair danışmağa haqqın yoxdur. Buna deyəcək adamlar var, sadəcə demirlər. Və demədiklərin görə də problem şişir. Problem şişəndə məlum olur ki, bunun çox yuxarılardan kökü var. Əgər bunun kökü çox yuxarılarda deyilsə, onda bu dərhal həll olunmalıdır. Çox mu böyük işdir? Mərkəzi Aran rayonlarının ərazisinin 3-də 2-sindən çoxu Azərbaycan arıqarıqlarının malqoyun təsərrüfatıdır. O malqoyun təsərrüfatlarına bir gözdən keçirdin, görün o könüllü hərbi birləşmələri yedirtmək üçün nə qədər orada siz ət məhsulları tapacaqsınız. Çox mu çətindir kartofla, yağla, soğanla, yumurta ilə təmin eləmək könüllü birləşmələri? Biraz da artıq yesinlər, nə olacaq? Soyuqda qulluq eləyirlər, müəyyən bir hündürlükdə qulluq eləyirlər. Onların təminatı əslində 2-3 qat olmalıdır. Çünki qış aylarında soyuq vaxtı bu aqressiya yaradır, əlavə enerji sərf olunur. Bunu bilmək çoxmu çətindir? Əlbəttə, mən bilirəm ki, Azərbaycan Silahlı Qüvvələrinin belə təminatı problemi yoxdur. Ancaq müəyyən bir məsələ qaldırılıbsa, o yerində araşdırılıb həllini tapmalıdır. Yerində araşdırılıb həllini tapmalıdır. Heç bəlkə o adamlar hərbi qulluqçu deyirlər. Bu niyə araşdırılmır? Araşdırın da. Bu məsələnin kökünə getməyincə biz heç bir problemimizi dərindən və əsaslı şəkildə həll eləyə bilməyəcəyik. Azərbaycan əskəri Azərbaycan bayrağıdır. Azərbaycan bayrağı ona görə qiymətlidir ki, o bayrağı Sancanda insanlarımız dünyasını dəyişirlər. Baxın, bizim dostumuz Səid bəy bayraq Sancanda dünyasını dəyişdi. Aprel döyüşlərinin qəhrəmanı idi. Və yenidən 2-ci Qarabağ müharibəsində döyüşərkən o bayrağın məhz Sancanda dünyasını dəyişdi. Biz belə oğullarımızı unuda bilmərik. Biz məhz bu cür döyüşlərdə iştirak eləyib sağ qalmış oğullarımıza biganə ola bilmərik. Əlbəttə, əskərə general rütbəsi vermək olmaz. Ancaq onun qəhrəman titulunu da ona vermək lazımdır. Və əskərə qəhrəman titulunu veririksə, deməli, biz onun qəhrəmanlığını qiymətləndirməliyik. Həm mənəvi baxımdan, həm də maddi baxımdan. O görə ki, bizim qəhrəmanlarımız möhtac qalmamalıdırlar. Ehtiyac içərisində olmamalıdırlar. Əziz həmvətənlər, siz də bu fikirlərlə razısınızsa, bu videonu bəyənin və paylaşın ki, Azərbaycan cəmiyyətində hər kəs bundan xəbər tutsun. Ola bilsin ki, xəbər tutmalı olub problemi həll etmək istəyənlər və yaxud da problemi həll etmək iqtidarında olanlar da xəbər tutdular, bir addım atdılar. Hər həftənin 1-ci, 3-cü və 5-ci günləri eyni vaxtda sizlə görüşəcəyik. Sağ olun, sağlıqla qalın.